Baş sponsor Hell. Xüsusi sponsor Norm Sement. Rəng qatan sponsor Panda Boya. Sponsor Albany. Partnör Turbo Oil Petrol. Sen yol çekmeye gideceksen nesne oldun kaldın İsmail. Dizin dil bulmak. Vay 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 vay, buna bak, buna bak, buna bak. Diyelim ki ağız. Gül kimi ağaçlarımız var işte heyette. Bu dedin dedi ki o vakti gel bu şaftalı ağacıyla incil ağacını zalak eliyek. Geçey meyve çıkacak. Ne oldu? He? Banan çıktı, o da içi boş. Sonra ne dedi? Dedi gel karpuzla narı zanak edeyim sizin hayatınızda. Narın içinden balaca balaca karpuzlar çıkıyor, o da göm gök. Bilinmir nardır ya karpuzdur. Ömür boyu anladın beni. Meri, ağzımı açtırma, dedemin dadını çekme, eşittin? Dede ile söz diyerek yetti katından keçer. Mənim dedemle işin yoktu. Niye? Dedin, dedem bunu anladı. Dedem seni anladı, feyləmiyiz. Niye anladın ben? Sakit ol. Niye anladın? Diyor ki sen dedemi anlatmıyorsan. Yok, Meri. Yok. Necə mənim ağzı? Sen toydan qabaq. Biz evlenmemişten qabaq. He. Dedemin baş beynini aparmırdın ki, ay evim belə, eşiğim belə, maşının belə, torpaq sahəm belə, bağ belə, bostan belə. Hı, nəri? Yalan deyir, hə? Azları mıydı da? Hə, nə oldu bə? Toyumuzda, toy akşamımızda, dedin hamısını qumarda utdu. Ha. Hə, dedim ki, olmasa cehizleri qaytar, dedim vermirəm. Ağlın onlarda oynamazdın. Elə dedin var da sənin. Yaxşı ondan sonra nə tər əsəbləşdim ki, toyumuz nə tər başladı. Ne tər qutardı hiç bilmedim. Düştüm əsəbdən qarnağısına, birinci vağzalda girdim ayağı yoluna, axırıncı vağzalda çıxdım. Dedim məni calaqda bir sənlə vaxt alladım. O vaxtı sənlə məni caladılar ha. O uşaq ki balaca oldu, hələ onu da alladı, o da zır oldu. Mənim uşağıma, gül kimi uşaqdır. Uşağı da qoymadım məktəbdə oxusun. Yarımçıq çıxartdım, qoydum futbola ki, o uşağım büyüsün. O gədən adı nə idi? Hə. Messi olacaq. Nə oldu bənəri? Nə oldu? Az olacaqdı. Dənə böyüdü ki olsun. Böyüməz axı. Qoydun ki böyüsün. Qoydun ki böyüsün. Az oxuya bilirdi o. Bax balaca boyu vardı. Partada görsənmirdi. Ömür boyda müəllim ona qayıb yazıb. Dedim heç olmasa getsin sənət öyrənsin. Öyrənəcək də sənin kimi qədəsi var. Heç olmasa o Məlisə yemək zad verim ona. Bilmirəm ay nəri. Gedək manaqlanaq öylən acından gün vurar, biz günə düşər o. Yaxşı yadıma sağdı nəyə? Dönəyək ha. Ondan olsa uşağım acından öldürəcək. Dönəyək dön. Deyirəm ay nəri. Heyf o qazdan, tülkə aparan qazı deyirəm dana. Yoxsa indi cücə çıxacaqdı. Hazır da votavot deyib, bir çadadı. Heyf o qazdan, onu mənə ad girmə, mitet daim vermişdi. Allah canı sağ eləsin. Ay nəri, deyirəm yaman sırtıq tülküdür. O gündə gəlib şıqaftan sənin papağın var, anı oka papağın, bitkiləri belə-belə. Onu götürüb aparıb. Az bilinəm, bilinəm. Elə bilik dovşan balası uzaqdır da. Bilinəm, az bunun gününə bak. Bunun gününə bak, düz oturub günün altında, gavalı turşusuna dönüb. Heç olmasa bunu aparıb ağacın kölgəsinə bir yerə qoyardıq. Az bu uşaq yazıq bilmir yumurtanın üstündə otursun, bala çıxasın. Yoxsa bu yeşiyi o tərəf bu tərəfə kölgə tapıb sürüsün, qoysun. Ay dədə, mən yoruldum, bəlkə yerimizi dəyişək, biraz da sən oturasan. Ay kalkulyatürü kulokkası. Bayağı dedim ki, 2 saat sən oturursan, 2 saat mən otururam. Bir də votavotdur, balalar çıxmalıdır. Mən onun üstündə otursam, bütün günüm mama deyib düşəcəklər mənim dalımca. Qoy sənin dalımca düşsünlər. Azaz, ay gəlin. Yaxşı, buna yemək verməmsən, verməmsən. Heç olmasa meyvədən, zaddan gətirib verərdindən uşaq yiyərdi. Lazımdır meyvə. Keçən dəfə göm göy alçanı verim uşağa. Səhərə kimi sancıdan yatmayıb o. Meyvə. Ay Nərbaladay, siz narahat olmayın. Atam o gün asimnok göndərmişdi. Onu qəşəng belə bozartma elədim. Verdim yedi. İstəyirsiniz sizə də gətirmə. İndi gəlin. Nə? Bozartma. Asimnokdan. Nə? Asimnokdan. Evet, nə asimnok? Hansı o belənçi belə zadı? İstəmirəm. Keçən dəfə dədən gizdirdi.
Asminok ne ter yapıştı dodağımdan protezimi dartı çıxardı. Lazım deyil. Lazım, gelir mi? Gelir mi? Gelir. Gelir. Gelir mi? Hoş gelmişsin, hoş gelmişsin. Hoş gelmişsiniz ha Kadir Məlim. Selam Kadir Məlim. Selam Kadir Məlim. Aymazan bacı hoş gelmişsiniz. Kadir Məlim, deyirəm ki, yaxşı adam sözün üstüne çıxar. Elə indi sizden danışırdıq. Sen de hoş gelmişsin Vanga bacı. Hoş gelmişsin. Ne kişisin çıxırsan ha? Vanga nədir? Bu da sənə keçən dəfəki toy deyil. Mikrofonu əlvə alıb demirsən Lady Gaga. Bir dəfəlik adımı yadda saxla. Nazənin. Nazənin. Bindim. Ha, yaxşı naib da. Kızım, gel bir sənim yox, kızarı. Yox, yox, Ayata. Bayaqdan tövlədə işləyirəm. Üstüm bütün peyniyi verir. Gör nə deyirəm, Ayata. Sən o fransız köy ətirlər göndərmişdin. Nərbala dayı deməli onları götürdü. Bütün inəyin üstünə vurdu. Sonra da alan adama deyir ki, inəyi yaxşı baxıblar. İnəyin üstündən gülüyü gəlir. Ha, heç nə də, onlar da elə 1000 manat verdilər. İnəyi götürüb apardılar. 1000 manat? Ha. Ha, Nərbala, sən utanmırsan, ha? Niye? Ha, 1000 manatlıq inəyə görə 3000 manatlıq sən o ətirləri zay eləmsən. Ha, sənin qulağını dartmaq mənə ayıb olar. O balaqazanı, onun qulağını dartan bir hirsim soysun. Hadi rey o. Ha, bu bayağıdan görür mən gəlmişəm, mənə reaksiya vermir. Nişadır, he? Ha, at qarışqası. Ha, sən badımcan ikrasından reski keçdin qara ikraya şişdin. Ha, bu qaynatanla görüş də. Bu da tərbiyəsiz də. Gedir benim. Üzr istəyirəm, dönə dönə o dura bilməz. Bizim qırt yatan qazımızı türkə aparım. Onun da balaları indilerde çıkmalıydı diye oturup onun üstünde. Kadir, kül senin tepene. Ha. O vaxtın Natarus'un sədrinin oğlu Melisa'nı istedi. Kızımı vermedim ona. Ne var ne var bir ayağı o bursa ayağından kısaydı. Ha, kül benim başıma. İndi de kısa boyda balanaza kısmet oldu kızım. Ne olur ha Kadir benim. Kül kim uşaqdı. Ne olur balanaza. Ondan bunun ne fərqi var ki? Ne fərqi var? Ha, bir dakika hemen oğlan. Qaz zafrapkası açıb, qaz vurub, qazan doldurur. Ha, bu neydir ha? Ha? Oturub qaz yumurtası üstündə bala çıxardır. Bax, rica edirəm, xayiş edirəm, məndə işiniz olmasın. Melisanı götürüb aparım evə. Gəl, gəl, Qədir, bir dəqiqə deyəm, al əx odundan. Şlaqbauma yaxınlaşmış paravozlar kimi nə səsini başına atmışsan, işçilərinə qışqırmırsan, çıxaram mamamın qucağına, sabir kəllə qoyaram, çıxıb ATV zaurun verilişində özünə plastik cərra axtararsan. Əyil, hələ sən sürprizim də var mənim. Neyin? Əyil, əyil. Nə eylim, hə? Əyil deyirəm, hə? Hə, öldü mənə, deyil. Aaa! Aaa! Gel! Aaa! Aaa, buna da! Gel! Gel! Cüce çıktı. Прощай, земля, прощай. Я уже тебя поглощаю. Колобель мне здесь. Чем дедом и таня? Надо! Сымылап, сымылап, сымылап. Хара дедырса, я на нас сагырмысам бізі. Папаның нәйіні тапмысам оғырды и папаны сана. Нет, нет. Бақсын колова. Айхыр да бойнос. Сізі сагырмышам ки. Мам! Мам, мам, Sözü çağırmışam ki, sizden halallık alım. Da, Tanyanı da vururam koltuğuma, kaydıram Surguta. Da, halallık alım bak. Da. Buna bak, halallıktan danışma. Hakimi. Hiç yadımdan çıkmaz. Yadında ayakkabımın içinde süper kley töktün. Yazık canım. Bir ay ayağımı benzinde sakladım ki, kley yumuşalsın. Hmm. Ayağıma benzin vurup piyada gezirdim. Bir kilometre 2 litre benzin yandırırdı. Yaşa lan! Ay donuz gülləsi! Mən başqa slovaqa varıyor, başqa halallıqa varıyor. Deyirəm ki,
Mən sənin üçün papanın qəbrinin üstündə gedib cadu elətdirmişdim. Onun halallığını almağa gəlmişəm. Da! Sən mənə cadu elətdirmişsən? Mən də deyirəm axı niyə bir həftədən bir qəbz oluram? Eybi ya, eybi ya. Qulaq az usta, adım Slova qabarı. Mən onu demirəm ev. Deyirəm ki, ya idi bu surqut. Qoy bu ev, eşik, etad, zimliya, hamısı sənin olsun. Proşşaydı deyirəm. Mənim olsun, heç də istəmirəm. Mənə heç də vermə. Həkimə? Mənim halım yoxdur, dükana olan borcumu mən doğuşan sata-sata aparım ödəyim. Ha, gedirsən surquta, orada yazıq qaynana var. Bütün borclarını tökürsən onun üstünə. O da yazıq, zorab sata-sata borcumu ödəyəcək. Sən mənə niyə inanmırsan ki, ya uxaşu? Deyirəm ki, qaynanamın əziz canı üçün ya uxaşu. İdu! Mama and içir qaynanasının canına. Deməli ciddi söhbət. Ciddi söhbətdir. Ne plaç mama, ne plaç. Sənə qurban olaram mama, ne plaç. Məni də plaç dediysən. İstəyirəm ki, gedə-getdə sizə qəşəng quzu kababı qonaqlığı verim. Ət almışam, stoy tiz tez. Stoy tiz tez, stoy tez, stoy tez. Bilirəm sənin qonaqlığı. Gəl. Yenə məni aldatacaqsan. Deyirsən, gəl qonaqlıq verirəm. Əti sənə söyləyəmməm. Yox. İnanmırsan mənə? Eləmərəm. Qaşqa tümünəni ver işte, dam. Həli. Mama, bayaqdan deyirəm ki, mən əsəbləşməyim. Gene məni bu xırda boynuz əsəbləşdir. Səbəl. Ay, qırmızı kitaba düşmüş Qafqaz siçanı. Mənə nəşinli veriş, hə? Deyirəm, ət almışam, kabab pişirəcəm. Başa düşürsən? Vırma. Çaba, ət. Ay, mən də deyirəm, dünən quzu niyə qapıya gəlməyəm? Quzum oğrudur. Əki, oğrudur bu. Mən sənin quzumu nə edirəm? Deyirəm ki, kabab pişirirəm, qonaqlıq verirəm. Qayıdıram surquta, mənə inanmırsan. İnanmıram. Həkim. Sən o qədər belə şeylər eləmişsən ki, heç yadımdan çıxmaz. Günlərin bir günü gəldin ki, da. Pul ver, pulum yoxdur. Da. Bütün pullarımı verdim sənə ki, yol çıxırsın. Da. Nə olsun, qardaşdır da. Düşdüm dalıcan, güttüm mü? Fələndim. Gördüm nə? Nə? Qatarın qabaq qapısından mindi, arxa qapısından qaçdı getdi. Sən onsuz da köçəli qış kimi bir şeysən. Qışda gedirsən isti ölkələrə yayda qaldırsan. Heydi pırıqayala. Ay oğul, anan qurban, getmə nə olar. Axı mən sənsiz darxaram. Can anan qurban, getmə. Yə, yə, mama. Mama, niyə heləşi vay? Onsuz da 2-3 aya gedib gələcəyik də. Də, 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 olmaz, laf səni də apararıq özümüzlə. Mamanı lazımdır. Həkim o. Bir gün apardın da papanı da, yazıq papa, bütün tük basmış diye papanı ye, sakkalı başı tüksündeydi. Yolda gedən də sıxətlər tutdu papanı, nə qədər dövdülər, elə bildilər ki, tacikdi papa. Qaydanda da neylədün? Neylədün? Papanın başını daz elədün, keçəl elədün. Taciklər bastı dövdü papanı, elə bildi ki, sıxınkətdi. Yazıq papa. Ha. Ay anan qurban. Da, mama. Bax, cibində pulun yoxdur. Da. Bu vəziyyətdə hara gedirsən? Mama. Maaam! Ne biz bakoy, ne biz bakoysa mama! Vurma başımdan! Vuracıyam! Başımdan vuranda ağzımdan şu sel kimi gedir he! Yaşala! Alda vandaşı! Görsen mama ile söhbət edirəm. Mama, rahat yol tapmışam, o ile geyicəm. Demek taniye maraqlanıb, bizim kətdən surquta tırın içinde karelyok aparırlar, yeşiklerden. Girəcək o yeşiyin içinə, qəşən yiyə-yə, dincələ-dincələ gedəcək, rahat. Ne biz bak oysa, xaraşo? Tanička. Da. Любимая моя. Da, moj gluc. Murj моя, murj. Pasmatri, sən deyirdin ki, bizim gedmədimizə ana sevinəcək. Amma sevinmir bir şeyler, plaçit ana, plaçit. Mən! Spasiba, spasiba, kardaşım. Mən sənə görə ağlamıram, eh? Hacı mı? Sevincindən ağlayıram. Sevinirəm. Sən gedirsən, qaynağımı da gətirirəm bizə. Yazığın evini sən aparıb, eh? Qoduqla yaşayır. Aa, qoduqla. Sizin evdə qalır. İstəmə, töyləni deyirəm. Aa, töylədə qalır. Yaxşı, yaxşı, kardaşım. Eşidirsən, ay baş barmağı deşilmiş kapron kalkotka. Gedirəm də, həyat. Gel. Birden seni görebilmem. O hecayu. Gel pasledin lan seni bağrıma basın. İdi şurada. Diya. İdi şu. Ben seni tanıyorum. Şuda. Diya. Şuda sulucu sen. Gel bunu koyuram. Gel indi kucağıma. Aa, tüm yine ne der işte. Gel, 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 gel. Aklıncı da basın seni bakalım. Gel kucağıma. Mama. Sağ, sağ ol. Hayır ver de, hayır ver. Şuda ne bu? Ne diyeyim ay bala? Allah yolunuzu uğur eylesin. Getdiyiniz yerdə xətadan, bəladan uzaq olasınız inşallah. Amin, spasiba. Mama, onu bildik. Onun əvəzinə pul ver də, pul.
Ay bala ne bu? Benim pensiya kartım bu değil senin kişinde. Yaşamam asma koysan. Asma koysan. Bunlar nedir sırtıklılar? Asma koysan. Sonuncu defa sizden bir tane kayışım var. Kulak asmana söhbet edeyim. Bak burada her şey yazmışam. Birce tane kol çekme gün lazım. Evim, eşiğim, zemliyem hamsı senindi. Bir tane bura kol çekirsen ki garip ülkede. Birden giderim Surgut'ta ümerat eyleyelim. Hiç olmasa benim meydimi getirip magillamı burada bastırasın. Bura kol çek. Ben kol çekebilirim. Ancak parmak izleyebilirim. Öyle. Aç sakın. Bas parmakla bırak. Dayan, dayan. Hele bir oku sonra kol çek. Dayan. Ne dedi ki? Dayan, dayan. Anladın gene değilsen. Ne anladın? Hani ya? Ne anladın? Kaşkay. Dike! Bunlar bizi herifleme istiyor. Ha kim bu? Kaşkay! Bunlar bizi, evimizi elimizden almak istiyor. Ver buradan. Fikir ver. Fikir. Bu dombul şişen bizim bütün planlarımızı alt üst eledi. Sen öyle sandakta. Havaya bak. Ha, bu havada ne gider? Ne gider? Sen öylesin. Bir tane ulduzun başın qatısıydım. Bir işle meşgul olsun deyim. Gedib o toyuqlar yumurtan yerde gizlettiğim arağı getirip ne içerdim burada? Uli! Uli! He! Mənə çay getir. Getirdim, getirdim. Bana bu da getirdim. Ne getir görürüm? Tez. Tez, Adem etti deyim yemeği pişirim. Tez ol. Bu ne çay? Geç su getir. Bu nedir? Görəsən buna başka ne iş tapışırım ben? Geçsin gelmesin, geçsin gelmesin. Ne işsi diye bu da ya Uli? Başka vakti sen bir den yere gönderende yorulursan gidip ağacın dibinde yatırsan. Nece bayağıdan tap patırıp gelip gelsen? Ama belki sənə hel verin, hel içesen. Ama helde bir sen ne kadar vitaminler var. Ben her gün günde bir tane hel içirəm. Doğrudan bir tane de yorgunluğum olmuyor. Bir tane ver, bir tane ver. Gelin. Uy sesine bak. Uli bu havada bu gel. Hel. Ne gider? Baş sponsor Hell. Panda красива, самый хороший боя. Это мой стиль, панда. Vay, vay, vay! Yazık mamanın kapısı illerde sürüyor be! Da. Onu nöştedip yayınlamışsan. Kaynanov'un kapısını yayınlıysan ki ona yaltarlık ediyorsan. Kaynanan Moskova'dan gelir. Kapısın geçenk renkliyirem ki papamı çır rahmet boyut da on. Ay hırda buyurun. Aa, başımdan vurma! Başımdan vuran da yayları sap salırlar. Yine sağ olsun panda boyanın satış noktası. Gedirəm ora, ürəyim istədiyim rəyinləri mən üçün hazır elirlər, yola salırlar təmtarahına. Sağ olsun. Sən də gedib mamanın qapısını rəngləmək istəyirsən ki, mamanın pensiya kartını alasan da, da? Ha. Mamanın qapısını mən niyə rəngləyirəm? Mamanın qapısını kürəkəni gəlsin rəngləsin də. Doğrudan. Mən gedirəm qaynananın qapısını rəngləmək. Doğrudan. Tam da bunu. Ay xırda buydu. Renk katan sponsor Panda Boya.
Geldim. Yan bayan. Lazımdı mene. Mıxlı diye bunlar. Batar ha elüven. Gül kimi toyda tamada işleyirdim de. Özüm özüm elədim. Ben de yazıqcam. Niftulla. Ne de? Dedim birini de götürüm dəlim. Biri sen ne deyirəm? Ne? O Maria xanımda lap qəribə adam diye. Niye? Evin işini yarımçıq koyup kaçmamak için həyətə it bağlayır. Adam qorxur. Günah hamısı səndədir. Sen o itin kalpasasını yemeseydin, belensik olmazdı. Neyneyim? Acından ölerdim. Acıydım da. Ya şimdi neyneyeyim? Neyneyeyim? Belki deyirəm kalxoz sədirine zəng eləyeyim. Gəlsin bizi köməkliyə eləsin. Şey yok ey, nə kalxoz sədiri? O bizi əl bəl axtarır ey. Yadında dörd porsuğu rənglədik, çoban iti adı ilə satdıq ona. O da böyüdücə gördü ki, vay bu porsuqdur. Başka şey fikirləşək. Eşidirsən, bayaqları gördüm ki it həyətdə şunuru gəmirir. Gəl şunuru taxaq toka, tok vursun onu. Aa iti, yox, yox. Maria xanım itini bilsən necə çox istəyir. Yadında dəyir, içinde bir dəfə ad gün elədi ya. Sənə toyundan yaxşı. Nə olmuşdu ki? İti parçalıyar ya Maria xanım. Nə olmuşdu ki mənim toyma? Bir dənə meyxana deyənlər yox idi də, qalan hər şey var idi. Başka nə fikirləşək yaxşı, neyniyək? Niftulla. Nədir? Deyirəm kaş alabaşım sağ olardı. Cumdurardım o itin üstüne. He. İti cırıq cırıq eliyerdi. Hansı alabaşı deyirsən, he? O toyuq dimdiklədi öldürdü ya, o alabaş. Ne gündeydi o? Elə demə, çox yaxşı itiydi o. Ne yaxşı itiydi? Görmüştüm da onu. Gedib atın otun giyirdi. Ne bileyim, toyuqların dənin giyirdi. Doğuşanın kökün giyirdi. Elə it olur. Aa, o it vegetarian idi da. Mənə bax. Bəlkü düşüm onun yanına. He. Söhbət eləyim oynam. Peki hansı sözümü kesittim ona, başa düşerik birbirimizi, he? Peki, sen hiç evde arvadıma söz kesirde bilmirsən. İtlerine söz kesirde deysen. Ne deyim elə, onda neyin deyim? Təklif eləmək lazım. Ne təklif? İdeyan var. Ne? Gel bura, gel bura. Gel, gel. Gel bura. O haradadır lan. Bey, buradadım. Dey, orada. Hmm. Gör ne deyirəm. He. Gel heyete bir tane kazan atak. İt kaçsın kazan tarafa. Mən də buradan arxadan tullanım qaçım, oradan qapıya bir dənə təpik vururum. İt gəlsin qapının səsinə. Sən də buradan düş get oradan səs elə, it gəlsin o səsə, ikimiz də qaçaq. Yox, yox. Niyə? İt səsləri qarışdıra gəlib bizi tutub parçalaya bilər. Salamatı neyniyik? Çıxaq qapıdan, sən sağ tərəfə qaç, mən sol tərəfə. Hansımız tərəfə gəldi, gəldi. Mən sağ tərəfə, sən sol tərəfə. Yo, yo, bu mənə sərf eləmir. Niyə? Xeyr ola, mən ətdim ətdiyəm, it gələcək mənim dalımca. Yo, yo. Ay da düz deyirsən, ey. İt ət xoşlanmır, axı sümüyü xoşlayır. Kim deyir? Mən də arıqam. Gələr məni tutar, aparar həyətdə hardasa bastırar, hər dəfə də gəlib yiyər məni. Yox, yox, yox. Bəs neyniyək, nətər eləyək bəs? Qorxuram, ey, məndə. Neyniyək? Mən də dözə bilmirəm. Mən düşürəm həyətə, var gücümlə qaçıram. Deyən ey, hara qaçırsan? Onda dördü də çəkir, səndə ikisi çəkir. Gəlib çatacaq ey sənə ye. Ay da, neyniyək be? Nə bilim ey, neyniyək, nə bilim. Ola bilər ki, bu günahlarımızdır başımıza gəlir. O qədər adama pislik eləmişik ki. Doğrudan, hər... yazıq Firudin dayı. Vəsiyyət eləmişdi ki, evimi sən tikəsən. Yazı. Necə tez öldü ya o ye? Yox ey, tez ölmədi ye. Təzə vəsiyyət eləyib ki, səni öldürməsəm özüm ölməyəcəm. Doğrudan. Sənin canınsın. Nifti. Nə de? Deyirəm, gəl oturaq bura. Hə. Görəsən bu nə itdi belə? Bu it? Hı. Mən biləni, mən biləni. Atası Dobermandı, anası da ayı. Ayı? Hə. Bəs niyə o boyda da ol? Hə, bu daylarına oxşayır. Hə, görmürsən üzə rusca bilir. Deyirəm, Maria xanım dəhşət deyil. Niyə? İçə bir Azərbaycan dili öyrədərdim də. Düşüb oyna rahat söhbət edərdim, bir-birimizi başa düşərdik. Nə de? Amma niftim. Nə de? Görürəm, başqa variant yoxdur. Hə. Mən çıxıb gedirəm. Hara? Ac qalmayacam ki. Sənə bir söz deyim. Hə. Mənə bir şey olsa. Hə. Uşaqlarıma baxarsan. Başın xarab olub. Mənim pulum var, sən 8 də uşağıma baxım, hə? Anamla, arvadıma güclə baxıram, e? Nə danışsan sən? Sən mənə vəsiyyət eləmirsən, e? Sən məni zülümə salırsan. Neyniyək? Nə bilim neyniyək? Telefondan zaddan olsaydı, gene yığıb Maria xanımdan xahiş eləyərdim. Telefon var. Eşi ver də, ver yığım da. Zibimdədir. Ver, ver. Bu şalvarında yox. Hə. Həyətdə zibədən şalvar asmışam, hə. Onun cibindədir. Doğrudan, get gətir. Gedirəm, gedirəm. Get gətir, Maria xanımdan xahiş elə ki bizi bağışlasın. Başqa variantımız... Diyan, diyan, diyan. İt burada da qoxma, yeri, yeri. Qoxmur, qoxmur. Narahat olma, yeri. Mənə görə narahat olma. Yaxşı, yeri, halal olsun, ürəklisən. Gəlirəm.
Gece dara topu geri kokma. Kokma kokma geri geri. Gelme! Gelme! Vay! Vay! Ay cemaat koymuyor. Arzuman'ı itapardı bastırmağa. Vay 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 yedi kurtardı koymuyor. Arzuman! Arzuman! Evi yok balalarıma bakarım. Narahat ol. Narahat ol. Maliye hanım. Vay başın koparttı. Vay sana ayakı yok. Yavaş yavaş. Vay vay vay. Diyelim ki Ayşirin. Ben bilseydim ki bizi Instagram'da süren adama göre meşeye gelip çıkacak. Ben bir de yolu sıkende değerdim. Yara. Sen can olsun. Şirin kül olsun benim başıma. Ana ne olur da? Yazık hem de yazık. Bu yerileyen arvatlar gibi nefsimi saklayamıyorum de kardeşler. Ne diyen lazım da yetimce. Ne olur Şirin seher seheri az karnına bir balon ayranı çekmişim başıma. Şirin elə bil lan bu yaka karnımdan samas vat getir. Ağla sen. Bir yan kulak as. Vay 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 vay. Bu ne de? Vay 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 vay. Doğru ile Şirin. Sancı doğru ile Şirin. Ağla dişimi bir neyse sıkta çatmışıq. Sen ösen kılı. O Instagram'da bizi soyan var ha. Senin dermanlarını kuruz dittiyeceğim ona. Öpürem. Şimdi bakarsın. Öpürem sen Şirin. Sağ ol. Ha, bilmiyorsan ben beynim söndü ben. Sağ ol. Kaçsız adamım ben. Gel gel. Yengime var Şirin. Be. O değil o değil. Gel gel. Yok birimle gel gel gel. De diyen. Şirin sen bildin de benim telefonuma ne olur. Simende elimden düşmanlığa nokun noktası girip çağırır. Ya sen canı çoğun. Nokunu dartıp çıkartırım sonra kesip asırım. Gözle. Gözle. Buna bak. Bu ya la harap olum. Dene gayrım. Tut ayağımdan. Diyan, diyan, diyan. Diyan. Şey gitti. Gede. Geçti. Çıktı, çıktı. Gitti. Diyan, diyan. Kalkın. Alo. Beli. Salam mireyken. Salam. Sizle danışan Kıpçak Melik Kadın Klinikası'nın baş travmatologu. Tuttu katık, tutmadı ayranolog, uzman kılman hözalütür yanidir. De, Harun ağrıyor. He, tanıdım kardeş, ne terdi, ne terdi, ne terdi. He, bildim, he, bildim. Sen böyle gül çıkardın, sen birbaşa trafa koşmuşsun. He. Yo, yo, sen terpenemezsin kardeş, sen kanalizasyon turbası koşmuşsun, sen ot yerinde. Bu yanın ölsün, yasın düşür. Kulak as, o kulak as, onda sen birine. Gel sen müvekkati ben bahçeye gelen kimi. Sen beşine kirli bir daha basok koşum. Sen gel gel. Hansı rayona gidersen. Yo yo diyan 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 beşine kirli az olacak. Gözler. Gel sen bir daha on litirli kanestir koşum. Gel ondan gel. He. Bak sen canına ehtiyat dur. Yeşil meşil olmasın kanestir. Avtobuzda bir abırçılık olar. Neyi? Ne? Bu? Ne de diyen? Ne? Laf dile. Ama ne diyor? Ama laf dile. He laf dile. Müminine lazım. Müminine lazım. Şirin ne varsın şu an? Kime? Sen öyle sen. Ne? Öp. Gel hala. Devam. Gör ne diri şirin. Ver bana lan. Ver bana bırak yıkım adamı. Cevabını verdim bana işitmedi. Bu kim de lan şeye diyor ki buraya gel. Ne diyor? Düşsene. Şey, ana ver bana yıkım. Azıcık özüm şeyledim o. Ana ben neyse beynim. Ana kılı. Ne diyor? Ama aslında hasta sensen. Hasta oldu. Ne? Ana zamanın böreğini koşmuşsan untaz gibi tıraba. Bu ne düzgün de öyle kapı. Şirin. Sen meşek gelem ha, ağzın eyler. Ana, yadında gör ki kimata göre spor edip kakosu diri diri durmuştun ha. Çıkıp o sen yadından. Ağzına diledim o vantuzu. Oyan bir an, oyan bir an şıppıltıyla taktım. Ana, ana, ne düşünmen meşgul ha? Ne düşün ha? Düşün ana, vantuzda ne inedin ana? Ne inedin? Dodağımı ne kasat eledin ki? Beş ay dodağım şişecmiş ama. Gören diye la, Şirin dodağını silikon elettin. Bu iyi bir şey. Ayı budak, bana yaraşımı rakı. Şirin, bu gibi, Şirin. Vay, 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 vay. Anın ölsün ha yetmişsin. Ne olmuş dedin ha? Ne olmuştu? Ölü deme Şirin. Şirin sen bilsen de İran'da tip ne tür inkişaf edeyim? Allah da Meme canım. Bravo Şirin.
Gedirsən həkimə başın ağrır ha. Bir dəfə balaca dərman verir, onunla da çıpıltı ilə başın ağrısıdır. Sənin canın üçün. Sonra aparat çıxıb təzə. Qoyur qarnının üstünə, fırladır. Bilir oğlun olacaq ya qızın olacaq. Sən yoxsa mən yazıq. Mən anası ölmüş üskü ilə baxıram ki, övladın nə olacaq. Sonra biri gəlir başım ağrıyır, nağayıram. Üzəri yandırıram. Nə bilim başına duz çövürürəm. Gör nə qədər dala qalmışam, mən yazıq. Vay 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 vay. Ana bu səs. Yerin, ölləməyə, ölləməyə. Salatın qısı ya, göstər özümü. Bakıl, indidən deyirəm. Nə yox? Kim ki bizlə söhbətə gəlir ha? Hə. Mən oyla dava edəcəyəm. Doğrudan? Mənim davama girişəni söymüşəm. Mən pis gəlmişəm bu söhbətə. Doğrudan Şirin? Qarışma. Şirin, elə söhbət ola bilməz. Mən söhbətə fikir verən adam deyirəm. Mən söhbətə fikir versəydim ha, mən elə ömür boyu gərək xəstələrimlə dava eləyirdim. Elə şey ola bilməz axı Şirin. Mən sənə dedim qarışma. Nətər qarışma? Qarışma da. Ha, baxan deməz ki, ya, bunlar bir qabdan kilçə yeyirlər, o döyürlər, bu birisi dayanıb baxır. Qardaş, qarışma da. Deməyin oğlanlığım. Ana, nə mənim oğlanlığım var? Acı qala! Qızmışam, eynə vaxtı qan çıxartmıram. Elə özüm bilə. Mən, amma sən yanında olacam Şirin. Mən hələ belə qantenlə məşğul olmuram. Olarsan yanımda. Şirin, qarnımın səsinə bax Şirin, ölləmə. Elə bil ki, bir meşok qurbağa yemişəm. Ana, nə qurbağa? Siz gəlibsiz mənim üstümə. Şirin, başqa vaxt deyirsən belə yoğurturam, belə soxuram. Soğ də. Qını soxmuşam, aparatka verin. Ay. Ha, ha. Buna bax, ya. Kinə hədsiz armut gəlib üstümə. Bu dəqiqə sizi qos kimi əlimə götürüb, qırıq-qırıq eləyəcəm. Qılı, bayaq dedim, ha, söhbətimə girişəni soymuşam. Bəli. Həmin onu söhüşü dala qaytarıram. Hara qaytarsan, ha? Dala. Söhüşü qaldır, ey, biraz da qaldır. Neyimə lazım mənim? Ha, siz gəlibsiniz, ha, mənim üstümə. Ha, mən nəslimizin son beşiyiyəm. Son beşiyi? Qılı, nəslin son beşi bu boydadırsa, gör birincisi nə boydadır, ey? Hala, mən diyeta saxlayanda, çörəyin arasında traktor patışkası qoyub yiyən oğlanam, yala. Amma mədəm joqa verməsin deyə, öz patinkamı zeynəyən oğlanam, yala. Amma bu boydan beşədə bir dənə adam çıxa bilmir mənim qabağıma. Siz gəlmişsiniz, hala mənim üstümə. Ana, bir dənə deyən, hala. Qoxma. Ananın beş, hala. Ala, Şirinin aləmində. Bir aləm var, bir aləm. Mən çox da şey eləmiyim, əlim. Ha, ha, Matalkabaş. Bəli. İndi sənin sıxıb suyunu çıxardacam. Sən ölənlərin görü möhkəm sıxma. Məllim, keşkə məyə vuruydun. O sıxıydın. Sən meşədə yaşayansan, bu yanlarda bulaq var. Şey uçmur da, uçmur da. Elə bir gündən ki, Kamillə Elariz güləşir, Elariz Kamili yıxa bilmir. Uçmaz da, sökülməz də. Çünki nə olurum simetinlə tikmişim bunu. Çin sətli sökülər, bu sökülməz. Qaya kimidir. Ərzuma, mən sənə o vaxtı dedim ki, gəl divarı tikəndə qapı qoyaq. Dedin, yox, qapını sonradan qoyarıq. Sən bu möhkəm divardan qapı yox, heç qılazoq da qoya bilməzsən. Düzdür sənə, o cür iş gördük, o da qaldı içəridə. Mariya xanım dedi ki, ömrümüzdə birinci dəfədir yaxşı iş görmüşsünüz. Hə. Onu da saxlamışsınız içəridə qalıb. Bilirsən nə var, mən qoymaram, əziyyətimiz boşa geçsin. Gəl gedək o biri tərəfdə pəncərə qoymuşuq, ha. Onun qabağından bir dənə pilləkan tikək, Mariya xanım heç olmasa pəncərədən girsin çıxsın. Düzdür sən, yaxşı ki orada pəncərə qoymuşuq. Yoxsa nə olurumdan tikdiyimiz divarı söküb içəri gedə bilməyəcəydik. Düzdür. Heyf o işdən, heyf. Gedək oradan da pilləkan tikək, gəl. Götür, götür ilomu götür, gəl. Elə bağırır axı. İlomu götür, gəl. Xüsusi sponsor Norm Sement. Deyirəm ki, ay Şirin, baba, yerikdə oturmuşuq özüm üçün. Yaxşı. Dağ başında bu giləmərzəli çayla bu albeni ləzzət edir də qardaşlar. Bal kimi gedir, bal kimi. Sən məni dolamısan. Nöhür, nöhür. Çıxadmısan mənim dağın başına ki, nə var, nə oturub burada çay içirir. Mən albeni lüboy yerdə alaram, lüboy marketdə satılır. Oturub çayda çay içərdim də bununla da. Lazımdır bura qalxdın. Sən nə danışsan, ay Şirin? Bu hələ belə albeni deyil, bu.
dağ albenisidir. Sən canın üçün. Ha eşitməmsən? Dağ havası, dağ balı, bu da şeydir. Dağ albenisi. Ala bildim mi? Ola bilər hansısa dağ yeməyi, kənd yeməyi, hansısa yeməkdən dadlı olsun. Amma albeni hər yerdə dadlıdır da. Özü mənə bax. Mama deyir ki, tez evə gəl. Qonaqlar gəlir. Gələndə də bir dənə albeni al, qoyaq üstə, narman üstə olsun da la. Mən getdim. Doğrudan. Mən bunları yeməmiş gələn deyirəm ay şirin. Əşi yer ye ye ye. Ağzın dadın ömür boyu bilməmsən. Ay yaşa. Sponsor Albany. Ha, Bəxtiyar, ha, qardaşına inanmırsan? Ha, qardaşın bağda bir dənə oliqarx dostu olasın. Milyoner üst olur. Ha, cürəbəcür ləvəngilər, da canım sənin üçün. Ha, ləvəngisiz oliqarx dostu olur. Dur gəl. Lənkarana. Ə, ləvəngiyə gör, lənkaran, nöş gedirsən? Bəxtiyar, inandırım sənə bir şirkət var. Ə, bir dənə ləvəngilər hazırlayırlar. Heç ev ləvəngisindən fərqlənmir. Ha, ə, gəl görərsən. Dur, gəl. Dur, gözləyirəm, dur. Davay, davay, yes. Gedilməliyim. Ə, bu hardan gəldi? Gedil. Ə, onu çıxar, mə. Sələm, mənə kim gedilməliyim? Nöşan sən, nöşan sən. Yiyirsən gənə. Səndən incimişəm Qədir müəllim. Hə, gedər məndən. Keçən dəfə bizə gələndə hazır ləvəngilər gətirmişdin, ha. Qədir müəllim, respublikada gəzmədiyim dükan, mağaza qalmayıb, heç birindən tapa bilmirəm. Yerini nöş demirsən bizə? Hə, birincisi, o ləvəngilər satışda yoxdur, heç bir dükanda. İnstagram səhifələri var, hazır ləvəngi. Girirsən oradan zakaz etsən gətirir evə də. Özə cürəbəcür, qozlu, şabalıqlı, zirincili, narlı. Doğrudan, vay, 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 bilməmişəm Qədir müəllim. Onda mənim, evdə adam çox olanda deyərəm sizə sifariş verərsiniz gətirərlər. Bir iki nəfər adam olanda yəqin gətirməzlər. Hə, Allah bir qap sifariş edə, düz qapın ağzını gətirirlər, pul da nə qapda versən. Bir qap? Aha da. Qədir müəllim, mənim Instagramımı şamama silib, bir dən şunuqluq eləmişdim. Zəhmət olmasa mənim üçün bir dən sifariş verin də, qozlu. Verərəm, keçir, dostlarım gəlir, işim var mənim, dostlarım gəlir. Qaçalıq, keçir. Yatdan çıxmaz. Aya, keçir. Sənin başıva, səhər tezdən xotlamısan obyekti, hə? Burdan içirsən, burdan yiyirsən, bəsdir də, dünəndə quğudur, muğudur dostlarınla içib gəlmirsən lülqəmbər. Bəsdir də hamıda, gəlib evdə yatmaqdansa itin damında yatmısan. Yazıq it, səhərə kimi çöldə qalmaqdan ciyərləri şibla boyda olub. Gəx hürür, nə bilim, gəx öskürür. Bəsdir də hamıda. Yaxşı da, Uli, yekə qızsan. Nə olur, o saatdan çıxan quşqa kimi. Qoy yaş yağ da, hə? Gəlmişdim qapını açaydın, girib gedib taxtımda yataydım da, açmazlar. Mən benim qapı bağlıydım gecə, 50 dəfə sənə demişəm ki, qapını özümə çək, qapı içəri açılmır hamı. Gör gəlib yataqda yatacaqdın, bəlkə bir dəqiqsən gəlib evdə yatmısam, hə? Bəsdir də,
Bəsdir, mən nə vaxtdan kimi çəkim səndən? O da Fərid evə gələndə gedib girmirsən, xalacın ikincidə yatmışsan. Səhərsə gün gəlmirsən üstümə, ulduz, səhərə kimi kondisioner məni dondurub. Bəsdir, daha mı başım ağrıyır axı, bəsdir də. Nə vaxtdan kimi çəkim səndən? Ay qız, başın ağrıyır, gəl ya mənə 50 vur. Başın ağrısı keçməsə, sağ aparım da həkimə də. Rəhmətlə də. Keçən dəfə dişim ağrıydı. Dedim gələ bu 50 qram iç, dişin ağrısı keçsin. Başım gözəlləndi. Pelekandan ağrı üstə gəldim yerə. Bütün qabaq dişlərim qırıq-qırıq oldu. Aa. Bu yaşımda mənə lazımdır. Protez dişə ümid qalmışam. Qoy yaşayaq da, qoy oturmuşuq dincəliyə, bəs də. Uli, yaşayaq. Bax bir yaqaba bu rumkaya bax, bax bunu da içirəm. Ürəyi burada olub, dodağı rumkada olan bütün yaxşı qardaşların sağlığına. Gel bir daha bu burnuna vurum da. Aa, tərqiz burnuka burnuna vurmağı. Yazıq anam, toylarda həmişə anamın burnuna rumka o qədər vururdun ki, anamın burnu ağacdan dimdiyinə oxşayır. Amma mən içkə görə deyinmirəm, mən uşaq istəyirəm, uşaq. Ya mən bilmirəm, gedə mamamdan istəyirəm. Aa, mamamdan, mən benim borca pul istəyirəm, gedim anamdan nəsə istəyir. Bəs də hamıda, nə giz-giz danışırsan, uşaq istəyirəm mən. Mənim bəxtim hələ, taleyim belə yazılıb da. Belə yazılıb, mən də ana olmaq istəyirəm. Ha. Sən bəxtin səhv yazılmıb, ey. Sən metrikadan adın səhv yazılıb. O vaxtı sənin atın o qədər vurub ki, metrikada sənin adını kələntər yazdırıb. Sən canın üçün zaqsda o arvad deyəndə ki, hamile, kələntərlə ailə qurmağa razısan mı? İnan ki, Uri, yer aralansaydı mən yerə girərdim xəcalət. Yerə soxdum səni. Sənə yerə girirdin də. O qədər içmişdin ki, uzanıb yerdə zaqsda suallara cavab verirdin. Biabr olmuşdum orada ki. Uli, sən o düz deyirsən. Mən piyanoydum. Mən bilirsən harada ayıldım. O zaqsda işləyən arva sual verdi. Ər kimi hansızın adını qeyd edir. Ha, mən də qayıtdım ki, o nə sözdür, hə? Mənim adım bəyəm arvad adına oxşayır. O da qayıt ki, üzr istəyirəm, heç kələntər adı da arvad adına oxşamır. Öl elə! Hayır görmə! Hayır görmə! İmkan vermirlər yaşayaq, imkan vermirlər istirahat eləyək. Bu nə ya? Sən bu yayaba buradan, kimsə bu məhlədən yiyib sən oğlan keçir. Baba, özə bir sən nə yiyib? Bana keçib oğlamasın, qəşəyin pişirib. Üstünə də töküb bu qatıqla sarımsağı da belə qarışdırıb dağıdıb o üstünə. Ha, belə oğlanın ağzının podiumundan öpməyəsən, nə ayrasın. Sevirəm də yiyibsən. Sən ölsən kimsə məhlədən keçirsən. Bu nə idi, ha? Kimsə, ay qardaş. Kimdir, ha, bu ölsən? Kimdir? Kimdi? Kimdi? Şule idi, Şule. Şule. Ay Şule, ay Şule. Hoş gelmişsin, ay Şule, hoş gelmişsin. Ne var, ne yok? Hoş gelmişsin benim kardeşim. Buyur, Şule. İnandığım sen bayağıdan tek tane orada vururam. Elə bir şahmat oynayıram. Bir ya elə burada vurup keçirəm, təzəm ya elə orada vururam. Giz olmuşam bayağı tek tane. İnan vursa sen benim zanım. Pa pomidor yumurta ilə kardeşler. Neyse ne yaxşı gelmişsin, ne yaxşı kardeş. Savuşma ya, savuşma. Ne? Ama o günlər toydan yerim məlum vurub gəlmişəm. Hə. Arva. Hə. Onu evə girən kimi yapışkınam belə boynumun dalına. Çat çat. Ay ay ay. Evə xoş gəlmisən deyir mənə. Onu atdım mən qapıdan sonra. Hə. Xoş. Beynim çöndü la. Ay ay ay. Fırlandım mən. Buna bir yumruq. Sən can. Buna bir tepi. Yaxşı ha. Buna iki tepi. Ay. Adam balasını evə döyməz deyirəm. Arvadı döyürsən, hə, arvadı. Yox, yox, qapını döyürəm. Atmıraq, atın məni qapıdan sonra. Ana hə, elə bildim arvada döyürsən. Dedim ana sən də o. Otur, bir dəqiqə. Gecə tələsmə. Tələsmə, tələsmə şulə. Siz onu siz. Tələsmə, tələsmə. Bir dənə söz, bir dənə o söz, bir dənə o söz. Gör şulə nə deyirəm sənə. Uy lələ, uy. Bravo, bravo. Mənzəriyə bax, bravo. Hey, tamam, sakitçiliyə bax. Sən nə qədər oğlanlar bax bu yaya bax bu. Belə məkanın, belə pomidor yumurtanın arzusundadırlar. Öpürəm elə oğlanların şəxsən ağzının podiumundan. Yey içəkdə. Əqqabı dör ki, ayağı sıxsın. Şulə. Ha, bu da içək elə yaxşı qardaşların sağlığı, yaxşı oğlanların sağlığına. O sağlığınızı içməyək ki. Ha, biz mən pis oğlanıq ki, yəki oğlan, o nə sözdür? Ağa qaldır, ağa qaldır. Ha, onu da balaca əlavə edeyim, nə mən? Buyur, buyur. Sağlığına. Hayır. Bax, deyirəm, içək bunu vuran oğlanların kim sağlığında? Ha. Cristiano Ronaldo'nun sağlığına. Uy, lələ. Baş, atam, ha. Ola bu adam sağla da vurur.
solla da vurur. Ala kəllə ilə də vurur. Vuran adam deyil. Ala nəyə kim oğlandı? Ala elə bir də ona fərqimiz biz sənə nədir? Biz vururuq bir 100 nəfər, 200 nəfərlə. O vurur ala milyonlarla. Bir də fərqimiz ondadır. Öpürəm. Öpürəm ağzını patıyorum bundan. Oy lələ. Solub. Bizə nə tər getdi? Bura baba baba elə bilirəm ki baba baba 28-dən Xətaiyə qatar getdi. Gündü! Danış, danış. Söhbət elə, söhbət elə. Şülü, şülü bir dənə bunu da vuraq. Gör nə. Bura. Sən arvad nöşün qovdu. Yəqin nəsə eləmisən də. Şuluqluq eləmisən də. Çox içmisən də yəqin nə. Yox, hamilə. Ha sən məni çox sevmi görürsən bura. Bəs niyə qovsun arvad səninləri? Oğlan, həkim mənə məsləhət gördü ki, az qarnı soğuk pivə ilə noxud səhər tezdən iç. Ayala. Mən də bunu duyuram, içirəm. Ha? Belə qədər başımı qatırıram, deyilmə araqla deyilmir. Ha? Ancaq kəmişini çaxır. Ha? Araqı nə vaxt istəyirəm, burad? Belə vaxtı. Bir dəmə itirli. Onu içdim, qardaş. Axşama qədər mən inteligentəm. Likördür, kanyaqdır, va belə. 30-30 qədər 2 litr də bunu öpürürəm. Qardaş, baba deyib içmək tapıram, yaxır atıram usta. Gecə yatmamışdan da bax, şirin yuxu üçün nə içərlər? Şirin çaxır. İki bakal da onu içirəm, yatıram. Yox, Şüli, mən sənə bir söz deyim, qardaş kimi deyirəm, qardaş yana. Xəsrə dəyməsin, sən alqaçsan. Qardaş da, sən özünü yoxlatdır, ciyərlərimi yoxlatdır. Sən vinzavodu sən dolandırırsan. Yo, mən yaxşı qardaş, mən hörmətli yeyib içirəm bax. Səhər-səhər şirin çayla, zərlə, balla, zərlə, bura bax. Bir yan yarım, günorta kət solpasını tavada geçəm. Qız qoruruq, şeydə o, çıxırtma. Bir yan 700-750. Axşam da bir yan qəşən saz içi, bir yan litr vurdum yatıram. Qəşən dirsəklərlə televizora baxa-baxa divanda. Qardaşla, səhər darırsan. Bir yan ayılıram səhər yaxın, 7 litr qazlı su içib, təzdən yatıram. Mənə bax, əslində, həkim müəllim ki, sən xəstəsən. Gələ deyirəm, Şürək, sən yaxşı oynamağın var. Bir yan qardaşlarına bir yan rəqs gedək. Sən toylarda mən o qədər balet eləmişəm. Mən mamamı qoydu, ha? Sən havu, bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə, mamayt var. Bir dəqiqə, bir dəqiqə. Qoy mənə. Bir mamayt onu xoqdum. Qozalmışıq da şəhər, qozalmışıq ha. Ha, bizim vaxtımız olur, bəyə? Mən dəyən vaxtımdır, öyrək. Mənə bax. Haydi. İndi mən sənə nəyə soruşmağa gəlmişəm. Haydi. Sın bax. Qoy. Haydi. Bax, getdim bu. Kəlləpəsa lazım gələ. Aha. Arvadı kəllə vurub oğladım əlində. Ayıb, ayıb olsun. Haydi lanım. Oradan çıxıb gelmişəm. O biri başqa bir dostumun yana. Aha. Turşıq yalasıb. Aha. O da idi ki, qaraş, arvad qoymur. Haa. İndi bilmirəm, sən nə deyəcəksən? Sən canı üçün, mən bir daha söz deyim sənə. Hamletin canı, ikimizin canı, kəllin canı. Mən arvaddan qorxan kişi ömür boyu olmamışam. Heç bizim atamız da, mamamızdan qorxmayıb, qardaş canı. Əlimlə şülünü qəbrə qoyub. Əlimlə şülünü qəbrə qoyub, qardaş canı. Mən arvaddan... Bir kəlmə deyirəm, söhbət bağlanır. Bu kişilərin sağlığına. Öpürəm, öpürəm. Öpürəm ağzını podiumundan. Oradan pomidor ver. Gəl, gəl. Götürün, götürün. Belə kişilər hələ də var. Tamam mı? Sən hamilə. Qalıram burada. Öpürəm sən, qal qonağımsan. Dəqiq arvadınla hazırlıq eləmə. Ömür boyu, ömür boyu. Qoş gözüm də olmayır, sən qədər çox qardaşları, Hamlet özün bilsən də nətər oğlandı da. Mən bir kəlmə söz deyəndə arvad evdə siçan deşi axtarı gizləmə. Qardaşları, bura bax. Ulduz, sən bir an qonağımsan mı? Görüm də görüm. Ulduz. Baba. Uli, bir an balkona çıx, balkona çıx. Hədi. Bura bax, dostum gəlib, Şuli. Bir an həyətdən qəşək, hara getdi olar? Bir an lirik çölpəsi tutursan, tavada. O bir yan qəşəyə bura baba, pomidorla, axırda yumurta da vursan üstünə. Göy göyərti,
bir balon geçen akroşka. Ne bileyim ala pomidor xiyarla. Ne gider, ne gider. Hazırsan kardeşimden vururam seyrekim, yaxşı? Süz, ben de vururam. Süz, gelirim. Ne, süz. Ne vursan ha? Göreceğiz. Ne deysen başın kaçma, ne vursan oraya? Süz de süz. Ne, başın kaçma, neyi süzüm? Ne vursan sen? Ne vurmak ister? Neyi vuracağım? He. Uli, Uli, ay dede, Uli, bir dakika, sen, sen olsa vurmayacağım, vurmayacağım da, vurmayacağım. Kür senin başıma, gör ne güne çıkmış seni, iç alattın bütün çürüyü be, kür senin başıma. Seni gelin lan, gör arak seni, ne güne vurdun, sen zelin olasın, zelin olasın. Ay şöyle kaç, sana sana vurdun. Bes ne bu, bes, sana bu deri çekeceğim. Ben de uşağı sıkıyorum. Kür senin de başıma, gelip erin ben içeyim, seni yere sokun. Sen olsa, yemiş demiş demiş, içmiş. Başladı hikayemiz, birimiz de görüldü diğerimiz. Üst baş tuzsuz üreği tertemiz, ne var amsı ortada bu da biz. Değilmek ya, değilmek ya. Gülürsen yine bebe bakırsan hele, bunda bizim de bu iş tamam oldu. Demeyi bakırsın.